Gənclər və İdman Nazirliyi tərəfindən keçirilən yarış karatenin Kyokushin Kaykan növü üzrə keçirilib. Yarışda müxtəlif yaş təbəqələri üzrə yeniyetmə və gənclər iştirak edib. İki gün davam edəcək yarışda qaliblərə müxtəlif hədiyələr və fəxri fərmanlar veriləcək. Qeyd edək ki, yarışın keçirilməsinə məqsəd Kyokushin Kaykan karate döyüş növünün ölkəmizdə inkişafına nail olmaq, Respublikanın müxtəlif rayonlarından olan bacarıqlı idmançıları müəyyən edib, yığma komandaya cəlb etməkdir. Səbiyə Əliyeva, Şamxal Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Bərdə.